Şabranda yerleşen Taxta Körpü su anbarına media tur təşkil edilib. Media turda iştirak edən 20'ye yaxın media qurumunun təmsilçisi ölkədə mövcud olan ən mühüm hidrotexniki qurğulardan biri olan Taxta Körpü su anbarının əhəmiyyəti, texniki göstəriciləri və iş fəaliyyəti haqqında məlumatlandırılıb. Vurğulanıb ki, son illər Samur çayında su ehtiyatlarının kəskin azalmasına baxmayaraq, Taxta Körpü su anbarına yığılan su hesabına Bakı, Sumqayıt şəhərlərinin, Abşeron yarımadası və ölkənin şimal zonasının kənd təsərrüfatı sahələrinin su təminatında yarana biləcək çətinliklərin qarşısının alınması mümkün olub. Samur çayında bugünləri bildiyiniz kimi son 4-5 ildə qlobal iqlim dəyişikliyi fonunda su axını il bə il azalır və buna görə də biz bu obyektlə ölkəmizdə əhalinin içməli suya olan tələbatının etibarlı su təminatını həyata keçirməsini təmin etmiş olmuşuq. Son 4 ildəki su qıtlığı, su azlığı Samur çayında əgər Taxta Körpü su anbarı tikilib istifadəyə verilməsəydi, təbii ki, mən bugün açıq qeyd edə bilərəm ki, insanlar evinə qablarda su aparmış ola bilərdilər. Amma qabaqlayıcı tədbir, möhtərəm cənab prezidentimiz tərəfindən qabaqlayıcı tədbir kimi bu anbarın tikilib istifadəyə verilməsi bizə əsas verir ki, biz bu problemi qarşısını aldıq və vaxtından qabaq bu tədbirlər həyata keçirildi. Zakir Quliyev həmçinin su itkisinə diqqət çəkərək qeyd edib ki, su itkisi təkcə kanallarda yox, eyni zamanda əkin sahələrində də çox baş verir. Kəndli fermer təsərrüfatlarında müəyyən hamarlamaların aparılmaması nəticəsində 2-3 dəfə artıq suvarma suyu verilir. Bu da təbii ki, su və vaxt itkisinə gətirib çıxarır. Xatırladaq ki, bu hidrotexniki qurğu Azərbaycanda reallaşdırılan layihələrdən müasirliyi və mükəmməlliyi ilə fərqlənir. Bəndin uzunluğu 1180, hündürlüyü 142,5 metrdir. Sahəsi 8,7 kvadrat kilometrə çatan gölün ümumi su tutumu 268,4 milyon kub metr, faydalı həcmi isə 218,9 milyon kub metrdir. Ümumilikdə Samur-Abşeron suvarma sisteminin yenidən qurulması layihəsinin həyata keçirilməsi nəticəsində Sumqayıt şəhəri, Abşeron yarımadası, xüsusən də Bakı ətrafı kənd və qəsəbələrə saniyədə 18 kub metr suyun verilməsi imkanı yaranıb. Xanım Xatun, Akif Şıxkərimli, Qafqaz TV.